Salam dostlar, Avtosferin 6-cı buraxılışı efirdədir. Biz bugün maraqlı bir mövzu ilə qarşınızdayıq. Düşünürəm ki, bu hər bir sürücünü narahat edən bir məsələdir və bunun həlli tezliklə tapılmalıdır və qanunlara da bununla bağlı müəyyən dəyişiklər edilməlidir. Mən qeyd edim ki, Monza yağlarının sponsorluğu ilə biz bu buraxılışı təqdim edirik və mən tək deyiləm. Əməkdaşımız Təbriz Yusubov da mənimlədir. Və biz bugün yol nəqliyyat hadisəsi zamanı hadisə yerini tərk etməmək məsələsi və bunun yollarda yaratdığı fəsadlar barədə danışacağıq. Bildiyiniz kimi, yol nəqliyyat hadisəsi baş verdikdə sürücülərin əksəriyyəti bilərəkdən və yaxud da bilməyərəkdən hadisə yerini tərk etmir. Hətta iki avtomobil yanaşı toqquşduqda hər ikisi olduğu yerdə saxlayır, yəni iki zolağın ikisi də zəbt olunur, belə deyək. Və sığortanı gözləyirlər, hətta polisi gözləyirlər. Yəni, belə deyək, sığorta və polis sürücülərin, yəni yol nəqliyyat hadisəsi törədən sürücülərin baş üzərində bir kabusdur. Sanki onlar bir metr belə maşını tərpətmək istəmirlər. Amma biz bunu normal şəkildə təbliğ edə bilməmişik deyə, işte sürücülər də sığorta agentlərinin qorxusundan hadisə yerini tərk etmirlər. Və biz Təbrizlə birlikdə bir müzakirə elədik. Və dəyərli dostumuz, ustadımız hüquqşünas Ərşad Hüseynovla da bu barədə bir müzakirəmiz oldu və əslində o da bir həmrəyliyini bildirdi ki, təqdir olması bir məsələdir və bunu mənə də gəlir ki, gündəmə gətirmək və parlamentdə də bunun həllindən nail olmaq olar. Əslində, həmin qanunda nə qeyd olunur? Sürücülər öz aralarında razılığa gəlirlər, hadisəni kim törədib, zərər çəkən kimdir? Və özləri hadisənin sxemini çəkib Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisi bölmələrinə yaxınlaşmalıdırlar. Yəni, ərazi üzrə təbii ki. Yaxınlaşmalıdırlar və hadisə barədə məlumat verirlər. Orada hadisənin baş vermə səbəbi araşdırılır və günahkar sürücü barəsində protokol tərtib olunur. Günahsız sürücü də təbii ki, həmin protokol əsasında hadisəni törədən sürücünün sığorta olunduğu sığorta şirkəti tərəfindən dəymiş zərərin məbləğini, pulunu ala bilir. Amma sığorta şirkətlərin nə edir? Sürücüləri bir sıxma boğmaya salıblar, hadisə yerindən tərpənməyin. Sanki tərpənəni güllələyirlərmiş kimi insanları elə bir vəziyyətə salıblar. Və əslində nə baş verir? Onlar da gəlib sadəcə foto-video çəkiliş edirlər. Avtomobilin qeydiyyat nömrəsini, planı nəzərdən keçirirlər, çıxıb gedirlər. Yəni, böyük bir hadisə baş vermir. Və biz düşünürük ki, əgər belədirsə, polis də gəlir hadisə yerinə, sadəcə sürücüyə deyir sən sənədlərini ver, zərər çəkən sürücüyə də deyir sənədlərini ver, alır həz, gələrsiniz idarəyə. Və bu, bütün bu hadisələrin mahiyyəti bundan ibarət idisə, bunu elə sürücü də eləyə bilər də. Yəni, bizim də təklifimiz ondan ibarətdir ki, əgər o cüzi məbləğlə nəticələnən, cüzi zərərlə nəticələnən yol nəqliyyat hadisələri baş verirsə, sürücülər öz aralarında razılığa gələ bilirlərsə, hadisənin sxemini yox, foto-video görüntüsünü çəksinlər. Çünki bütün sürücülər sxem çəkmək iqtidarında deyirlər. Və bunu qanunvericilikdə belə bir dəyişikliyi etməyə təklif edirik ki, sürücülər sxem çəkmək yox və hadisə yerində dayanıb sığortanı, polisi gözləmək yox. Sadəcə hadisə baş verdi, düşdülər, sağ-salamatçılıqdır, sadəcə maşınlara cüzi zərər dəyib. Hadisənin ümumi bir video görüntüsünü, bir neçə foto görüntüsünü çəkirlər hər iki sürücü və birlikdə razılaşıb Dövlət Yol Polisi şöbələrinə, bölmələrinə hadisə barədə məlumat verilir və bu görüntülər əsasında da protokol tərtib olunur, forma 4 arayışı verilir və sığorta da bunun əsasında ödəniş eləməlidir. Yəni, sığorta agentinin polisin protokoluna şübhə ilə yanaşmasının özü belə bir absurddur. Polis mühafizə orqanıdır, dövlət qurumudur. Sığorta agenti də hansısa bir şirkətin nümayəndəsidir. O gəlib sadəcə foto, video çəkir və onun gəlməyinə görə insanlar saatlarla dayanıb gözləyirlər. Mən düşünürəm, dostumuz Təbrizin də müəyyən bir fikirləri olacaq bundan bağlı. Bəli, Hörmətli müəllim, gözəl fikirlər səsləndirdiniz siz. Həqiqətən də sürücülərin rahat hərəkət etməsi üçün və tıxacda qalmaması üçün yüngül baş vermiş yol nəqliyyat hadisələri zamanı sürücülər öz aralarında razılığa gəlirsə, yəni təqsirkar sürücü aşkar olunursa, sürücülər öz aralarında
bilirlər ki, misal üçün, mən təqsirkaram və yaxud qarşı tərəf təqsirkardır, həmin vaxtı yol polisi çağırmadan özləri mobil telefonları vasitəsilə həm videoya çəkə bilərlər hadisəni, həm foto şəkillərini çəkib yaxınlaşa bilərlər dövlət yol polisi bölmələrinə və həmin foto şəkillər əsasında nəqliyyat hadisəsi, yol nəqliyyat hadisəsi qeydə alına bilər. Yəni, bunu qanunvericiliyə salsalar, həqiqətən də sürücülərin işi rahatlaşmış olar. Və qanunda da buna imkan verilir əslində. Sadəcə, burada sxem. İndiki dövrdə, texnologiyaların inkişaf etdiyi dövrdə, hamının əlində mobil telefon olduğu bir dövrdə, yəni sxem çəkilməsi məncə də lazımsız bir şeydir. Təbriz, çox sağ ol, təşəkkür edirəm sənin də dəyərli fikirlərinə görə. Əziz dostlar, biz bu məsələni sadəcə bir şəxsi müstəvidə ictimailəşdirmirik. Sadəcə bir cəmiyyət bundan əziyyət çəkir. Yəni yollarımız o qədər darısqaldır, o qədər belə deyək də şəraitsizdir ki, kiçik bir toqquşmadan ötürü kiminsə 50 manat, 100 manat zərəri ödəniləcək deyə başqalarının, bəlkə də bir minlərlə sürücünün xazda qalması yəni yol verilməzdir. Bizim Monza yağlarının sponsorluğu ilə izlədiniz. Monza yağları bizim dostumuzdur, tərəfdaşımızdır və Azərbaycana, Almaniyadan birbaşa ixrac olunan keyfiyyətli yağlardır. Siz istənilən yağ dəyişmə məntəqələrində və mağazalarda Monza yağlarını soruşa bilərsiniz və keyfiyyətinə də bir istifadədən sonra əmin olacaqsınız.